Məhsul itkisi deyəndə tək məhsulun özünü itkisi nəzərdə saxlamayaq. Məhsul itkisi eyni zamanda məhsulun yetişdirilməsi zamanı istifadə olunan resursların itkisi deməkdir. Su resursu dünyada olan şirin su resurslarının 25%-i israf olunur. İsraf olunan məhsulların istehsalında Çinin ərazisi qədər bir əraziyə ehtiyac var və o qədər ərazi israf olunur. Bu gün ərzaq itkisindən danışacağıq. Bəzən, daha doğrusu heç qabardılmayan mövzudur. Yəni qeyd elədiyi kimi ölkədə, nəinki ölkədə, dünyada ciddi yoxsulluq yaşanan bir devirdə dünya üzrə 900 milyon yaxın insanın aclıq yaşandığı bir statistika var. Amma bu halda biz yenə ərzaq itkisi mövzusuna niyəsə çox ciddi yanaşmırıq. Amma rəqəmlər bizə onu göstərir ki, ciddi yanaşmaqda fayda var. Rəqəmlərə baxsaq yetərlidir. Dünyada 1 milyard tondan çox hər il, bu rəqəm hər ildir, 1 milyard tondan çox məhsul itkisi məsələsi var. Bunun maddi dəyəri 1 trilyon dollardır. Yəni, bir çox ölkələrin GDP-sindən qat-qat çoxdur. Ən çox itki verən Avropa Birliyi və Amerika, Çin, Kanadadır. Məhsul itkisi deyəndə tək məhsulun özünü itkisi nəzərdə saxlamayaq. Məhsul itkisi eyni zamanda məhsulun yetişdirilməsi zamanı istifadə olunan resursların itkisi deməkdir. Su resursu dünyada olan şirin su resurslarının 25%-i israf olunur. Çinin ərazisi qədər israf olunan məhsulların istehsalında Çinin ərazisi qədər bir əraziyə ehtiyac var və o qədər ərazi israf olunur. Ən çox meyvə-tərəvəzlər atılır. Dünya üzrə istehsal olunan meyvə-tərəvəzlərin 45%-i israf olunur. Daha sonra balıq, dəniz məhsulları, dənli bitkilər, ət və süd məhsullarıdır. Biraz daha detallara gedək. Necə bu qədər məhsul itirilir? Yəni, ən çox səbəb nədir? Çox vaxt özümüz şahid oluruq. Ehtiyacımız olmayan məhsulları alırıq. Bu nə zaman baş verir? Ən çox ac olanda, insan ac olanda marketə girəndə bunu da yeyəcəm, onu da yeyəcəm deyib səbəti doldurur. Amma bu qədər məhsula doğrudan ehtiyac varmı? Onu ac olanda düşünə bilmirik. Daha sonra ehtiyacdan artıq almaq və ehtiyacdan artıq bişirmək mövzusu. Burada daha çox itkilər var. Saxlanma şəraitindən bağlı itkilər daha çox saxlanma şəraitinin normal tənzimlənməməsinə görə olur. Ondan sonra daşınma zamanı ciddi itkilər var. Qidanın, ərzaqın A nöqtəsindən, sahədən anbarlara, anbarlardan marketlərə, marketlərdən evlərimizə daşınma prosesində ciddi itkilər olur. Sonra məhsul yetişdirilməsi devrində ciddi itkilər var. Doğru şəkildə yetişdirə bilmirik. Yetişdirilən zaman qaydalara riayət edə bilmədiyimiz üçün itkilər baş verir. Məhsul yığımı zamanı itkilər var. Texnologiyalardan, modern texnologiyalardan istifadə eləmirik. Bu tək Azərbaycanla bağlı deyil, bütün dünyanın problemidir. Bundan başqa məhsulun görünüşünə verilən dəyərə görə itki var. Məsəl üçün, Amerika marketlərində 40%-dən çox məhsul sırf istifadəçinin, vətəndaşın xoşuna gəlmədiyi üçün rəflərdən atılmalı olur. Avropada təxmini 40-50% dənizlərdə tutulan balıqlar marketin tələblərinə uyğun olmadığı üçün atılır. Bunun ətraf mühit, ərzaq itkisinin ətraf mühit problemləri nələrdir? Yəni, biz ilk olaraq, məsəl üçün, bazardan aldığımız almanın, hər hansı bir tərəvəzin çölə atılmasında sadəcə meyvə-tərəvəzin atılması kimi görə bilərik. Amma bu təkcə meyvə-tərəvəzi məhsulun çölə atılması demək deyil. Eyni zamanda həmin məhsulların, atılan məhsulların təbiətə verdiyi ziyanlar var. Dünya üzrə ümumi atılan məhsullar dünyada bir çox milyonlarla maşınların çölə atdıqları karbon dioksid qazından daha çoxdur. Yəni, məsəl üçün, aviasiyada təbiətin çirklənməsində rolu çox böyükdür. Amma qida itkisi zamanı orada karbon qazı atqısı aviasiyadan 4 qat daha çoxdur, yəni dünya üzrə.
ciddi içkilər deməkdir. Dünyada az öncə dediyim kimi su resurslarının 25%-ni, içməli su resurslarının 25%-ni biz qida israfı zamanı həm də su resurslarını israf edirik. Eyni zamanda təbiətə necə ziyan vururuq? Az öncə qeyd olunduğu kimi dünyada ciddi aclıq var. Təxminən 900 milyona yaxın ac insan var FAO-nun statistikasına görə. Amma bütün dünyanı narahat edən bir məsələ var ki, 2030-cu ildə ekstra 2 milyard daha, 2050-ci ildə ekstra 2 milyard daha əhali olacaq. Bunları necə qidalandıra biləcəyik? Halbuki israf olunan məhsulların sadəcə olaraq 1/4-ni biz qənaət edə bilsək, dünyada bütün ac olan insanları doyuzdura bilərik. Yəni dünyada o qədər yetərli qədər məhsul var. Amma normal tənzimlənmədiyi üçün bu gün məsəl üçün bəzi ölkələrdə meşə sahələrinin qırılıb yerinə əkinlərin əkilməsi mövzusu var. Elə düşünürlər ki, ölkədə yetərli qədər ərzaq yoxdur. Məcbur bunun qarşısını almaq üçün meşələrin, otlaqların məhv olunması məsələsi var. Ətraf mühit çirklənməsi, ərzaq israfında nəticəsi bunlardan ibarətdir. Su resurslarının qurudulması var, su resurslarının davamlı istifadəsi var. Sonra iqtisadi, sosial problemləri nələrdir? Qeyd elədiyim kimi dünyada itirilən ərzaqların ümumi dəyəri 1,2 trilyon dollardır və dünyada 900 milyona yaxın az insanın olduğu halda biz 1 trilyon tonundan daha çox ərzaq itkisinə yol veririk. Bu sosial məsələ üçün fərqlidir. Amerikada ərzaq itkisi və Asiya ölkələrində ərzaq itkisi tam fərqlidir. Amerikada ərzaq itkisi 40% marketlərdə, evlərdə olur. Azərbaycan kimi və digər Asiya ölkələrində bu evlərə çatana qədər baş verir. Bu nəqliyyatın normal tənzimlənməməsi, temperatur sisteminin marketlərdə və ya rəflərdə doğru qurulmaması və doğru əkin biçiminin olmamasından əmələ gəlir. Bu adicə yaşıl sahə görürsünüz. Hər kəsə maraqlı ola bilər ki, burada itki nədən baş verir? Şəkil 2019-cu ildə Şəmkirdə bir təsərrüfatların birində çəkmişəm. Əvvəl işlədiyim iş yerlərindən birində idi. Bizdə bir Ukraynadan qonaq gəlmişdi. Sahələrimizi gəzdirirdik. Oktyabr ayının 19-unda çəkilən şəkildir. Qonaq şoka düşür ki, bu hansı texnologiyadır, nədən istifadə edirsiniz? Bu devirdə sahədə soya ola bilməz. Biz ona izah elədik ki, biz soyanı yenidən əkməmişik. Soyanı yığan zaman kombaynla düşən toxumların yenidən düzəlməsindən əmələ gələn sahədir. Sahə elə görünür ki, sanki belə deyək, toxumun yeni səkmisən, üstündən su varma sistemlərindən istifadə eləmirsən. Bu, bütün dünyada belə deyək, ərzaqın yetişdiyi ilk sahələrdir, fermerlərdən gəlir. Fermerlərin doğru texnologiyadan, doğru üsullardan istifadə eləməməsindən dünyada 40%-dən çox bitki sahədən çıxmamış xarab olur. Yəni, bizim sahəyə əkdiyimiz toxumlar, istifadə elədiyimiz su, istifadə elədiyimiz dərman, gübrələr elə sahədən çıxmamış xarab olur və sahədə qalır. O da bir nümunədir. Oktyabrda bu vəziyyətdə olan soyanı növbəti bir həftədə ciddi, 2 həftədə ciddi hava temperaturu dəyişikliyi olur və sən oradan heç sən yığa bilməzsən, məcbur üstündən şumlayıb növbəti fəsil üçün hazırlığa başlamalısan. Bu, kənd təsərrüfatında olan itkilərin əsas səbəblərindən biridir. Dediyim kimi, doğru texnologiyanın istifadə olmaması, doğru zamanda doğru əkin üsullarından istifadə olmamasıdır. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit,
istifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.